Dünya müstəqil televiziya şirkəti təqdim edir. Adı xalqımızın qəhrəmanlıq tarixinə qızıl hərflərlə yazılan, xeyli illər ötsə də elobanın qəlbindən silinməyən əfsanəvi Sultan bəy bu yerlərdə dünyaya göz açmışdı. O Sultan bəy ki, bəyliyi soydan gəlirdi. O Sultan bəy ki, Mərdlik qalası Laçının önündə özü bir qala idi və o Sultan bəy ki, doğrudan da qalasıdır. Əsilli köklü bəylərdən idi Sultan bəy. Qasım uşağı obası, Həmzə Sultan Qaraçoğlunun dördüncü oğlu Nəbi bəyin törəməsinə bağlı idi. Nəbi bəy Qarabağ xanlığının tanınmış sərkərdələrindən idi. Nəbi bəyin Xıdır bəy adlı oğlu vardı. Xıdır bəy 1770-ci ildə Qaraçoğlu mahalının Sultankənd kəndində anadan olmuşdu. Atası ilə bərabər döyüş meydanlarında baş kəsib ad qazanmışdı. Adım Xıdır, bacardığım budur deyə at belində səngərdən səngərə səkirdi. Xıdır bəyin Xamurat bəy adlı oğlu vardı. Xamurat bəy 1800-cü ildə Qaraçoğlu mahalının Sultankənd kəndində doğulmuşdu. Molla yanında oxumuşdu. Hərbiçi ailəsində dünyaya gəldiyindən hərbi yolunu seçmişdi. İkinci Rus-İran savaşında iştirak etmişdi. Xamurat bəyin Əlipaşa bəy, Mehralı bəy, Sultan Murad bəy, Əmir Murad bəy adlı oğulları və Mehribanu xanım adlı qızı vardı. Əlipaşa bəy 1837-ci ildə Qaraçoğlu mahalının Kürtacı Qasımuşağı obasında dünyaya gəlib. Qasımuşağı şənliyi onların mülkləri idi. Kənddə molla yanında oxuyub. Maldarlıqla məşğul olub. Qarabağda Paşa bəy kimi tanınır. Paşa bəyin ağban otaqları molla münəccimdən alim aşıqdan əsli olmazdı. Zərif, zarafatçıl kişi idi. Ən yaxın dostlarından biri Aşıq Abbas onun ziyarətlərinə süs verərdi. Paşa bəy və Aşıq Abbasla bağlı el arasında xeyli lətifə, gülməcə dolaşır. Paşa bəy Kəbirli mahalından, Pəroğullar obasından, Abbasqulu bəy Həsən bəyovun qızı Bəyim xanımdan yaşam qurmuşdu. Sultan bəy, Xosrov bəy, İskəndər bəy, Rüstəm bəy adlı oğulları, Aftab xanım adlı qızı vardı. Sonra Seyidlər obasından Hacı Mirəziz ağanın qızı ilə evlənmişdi. 1871-ci ildə Zəngəzur qəzasının Qasımuşağı obasında, hazırki Laçın bölgəsinin Kürtacı kəndində, Əlipaşa bəyin ocağında bir oğlan uşağı dünyaya göz açdı. Qohum qəbilə, tanış biliş, yaxın simsar tökülüb göz aydınlığına gəldilər. Ad qoydu mərasimində hərə bir isim təklif etdi. Axsaqqallar bildirdilər ki, ata ad qoysa xeyirdir. Əlipaşa bəy uşağa özünün ana babası Əsəd Sultanın adını verdi. Yer yerdən mübarəkdir, Allah xeyir versin, adı ilə böyüsün nidaları eşidildi. Toplananlar bişirilənlərdən yeyib içib dağıldılar. Get-gedə uşağın adındakı Əsəd unudulub, Sultan qaldı. Obada hamı onu Sultan bəy çağırırdı. Sultan böyüyüb anası Bəyim xanıma oxumaq istədiyini bildirdi. Bəyim xanım oğlunun istəyini atasına çatdırdı. Əlipaşa bəy, obalarının savadlı adamı Molla Xudaverdi Tanrıverdi oğlunu çağırıb, balaca Sultanı öyrətməsini tapşırdı. Sultan bəy beləcə bir neçə il Molla Xudaverdidən Əlif bəyi öyrəndi. Sonra atası onu Şuşa şəhərinə, şəhər məktəbinə göndərdi. Sultan bəy öncə şəhər məktəbində, sonra gimnaziyada oxuyur. Orta təhsilini tamamlayıb Sankt-Peterburq şəhərinə yollandı. O dövrün ən ünlü hərbi məktəbinə, Sankt-Peterburq Hərbi Akademiyasına daxil oldu. Sultan bəy bu təhsil ocağını tamamlaya bilmədi. Bu natamamlığın bir neçə səbəbi var, daha çox versiyası.
Kim deyir ki, Sultan bəy qiymət üstündə müəllimlə mübahisə eləyib. Akademiyanın müəllimləri yüksək çinli zabitlər, müdavimləri isə əsgər sayılırdılar. Əsgərin zabit üzünə qayıtması böyük suç sayılırdı. Kim isə bildirir ki, Sultan bəy atası Əlpaşa bəy Xanmurad bəy oğlunun xahişi ilə akademiyanı yarımçıq buraxıb geri dönmüşdü. Sultan bəy doğma yurda Qasımuşağı obasına qayıdıb əmək fəaliyyətinə başlayır, maldarlığa girişir. Yerli və xarici cinsdən çoxlu inək alıb bəsləyir. Bu qarışıq cins sonralar Hacı Samlı adlanır. Dədə-baba peşələri olan qoyunçuluğu daha da inkişaf etdirən Sultan bəy yağ-pendir zavodu tikdirir. Sultan bəy maldarlıqla yanaşı, meşəçiliklə də məşğul olmağa başlayır. Sultan bəyin milli qəhrəmana çevrilməsi 1905-ci il olayları ilə bağlıdır. Müsəlmanlara, türklərə potensial nifrət eləyən ermənilər çar məmurlarının dəstəyi ilə qanlı qırğınlara başlayırlar. Qoca, qarı, xəstə, uşaq demədən yalnız türk olduqlarına görə əllərinə keçəni şişə taxan ermənilərə qarşı mübarizəyə başlayan sultanovlara Paşa bəy başçılıq edirdi. Paşa bəy nəinki Zəngəzur qəzasının, hətta Şuşa şəhərinin də müdafiəsinə qalxmışdı. Bu haqq işdə ona ən yaxın yardımçı böyük oğlu Sultan bəy idi. Andranik Ozanyanın quldur qoşunlarının Zabux dərəsində biabırcasına darmadağın edilməsi Sultan bəyin hərb tariximizə gözəl hərflərlə yazdığı imzasıdır. Əlbəttə, ilk öncə Sultan bəy haqqında danışanda onun yaşadığı, böyüdüyü ərazi göz önünə gəlir. Mən qeyd etmək istəyirəm ki, mən də həmin ərazidə, yəni Hacı Samlı deyilən ərazidə Lolabarlı kəndində doğulmuşam və anadan olanda orta məktəbi qurtarana qədər hər an Sultan bəy haqqında, Paşa bəy, Xosrov bəy haqqında çox maraqlı söhbətlərin şahidi olmuşam. Bu hadisələr barədə mənə nənəm, babalarım söhbət açırdı. Hacı Samlı dərəsi deyəndə burada təbiətin ən gözəl mənzərələri bu ərazidə demək olar ki, cəmləşir. Onu deyim ki, burada yaşıl çəmənlər, bulaqlar, meşələr, çaylar bir-birini tamamlayır. Təbiət burada xüsusi bir gözəllik yaradıb. Mən həmin ərazidə göz açmışam dünyaya, yəni Lolabarlı kəndində. Sultan bəyin, Paşa bəyin, Xosrov bəyin qış və yay məkanlarını, yəni qışda bunlar taxta zavodu deyilən ərazidə qalırdılar. Yayda isə Nağdalı deyilən safxozun ərazisində bunların yay otlaq sahələri vardı. Malqaranı həmin ərazidə saxlatdırırdılar. Ümumiyyətlə, Sultan bəy haqqında həmişə çox gözəl rəvayətlər, söhbətlər eşitmişəm. Yəni, o insanlara qarşı çox diqqətli, çox həssas olub, kasıb insanlara həmişə diqqətlə yanaşıb, qayğı göstərib, imkansızlara həmişə yardım göstərib. Və bundan da başqa, Sultan bəy özü çox cəsarətli bir insan olub. Bu insanlar, əlbəttə, yaşadıqları ərazinin təbii sərvəti, təbii gözəlliyi həmişə mənfur düşmənlərimizin diqqət mərkəzində olub. Bunlar həmişə cəhd eləyiblər ki, bu ərazini öz əllərinə keçirsinlər. Və bunu da bu ərazidə yaşayan insanlar gözəl bilirdi. O cümlədən də Sultan bəy həmişə mənfur düşmənlərimizi də qarşı həmişə çox cəsarətlə hərəkət edərdi. Daima demək, bunlardan gələn təhlükəni hiss edərdi və bu təhlükənin qarşısını almaq üçün müxtəlif tədbirlər görürdü. Bildiyiniz kimi, dağlıq ərazidə yaşayan, ümumiyyətlə dağ mühitində yaşayan insanlar həmişə təbiətcə saf olurlar, qonaqpərvər olurlar, igid insanlar olurlar. Sultan bəy də belə bir insan idi. Andranik öz dəstəsi ilə Laçın torpağından yol istəyib, Qarabağa keçmək istəyəndə bu vaxtda Sultan bəy bunun niyyətini başa düşmüşdü və hansısa bir vasitə ilə bunun qarşısını almağa müəyyən tədbirlər görürdü. Sultan bəy daha çox xatırlanır.
Onun azğın, deməli, bədnam qonşularımız, düşmənlərimiz ermənilərə qarşı mübarizələrdəki qəhrəmanlıq nümunələri bu günlərdə, deməli, gənc nəsillərimiz öyrənməlidirlər, bilməlidirlər və oradan nümunələr götürməlidirlər, necə ki də götürülür. Mən hesab edirəm ki, belə şəxsi nümunələr, qəhrəmanlıqlar müasirlərimiz olan insanların qəhrəmanlıq ruhunda tərbiyə olunmasında mühüm bir, əhəmiyyətli bir rol oynayır. Necə ki, yaxın vaxtlarda biz, deməli, milli qəhrəmanımız Mübariz İbrahimovun belə qəhrəmanlığının, deməli, şahidi olduq. Sultan bəy bizim şəcərə nöqtəyi nəzərindən qoyunlarımız olubdur. Bizim əmioğlular, Rəziz ağanın, deməli, qohumu olmuşdur Sultan bəy. Belə bir deyim var, deyir, əsl qəhrəmanlar unudulmurlar, heç vaxt yaddan çıxmırlar. Bəli, həqiqətən elə qəhrəmanlıq nümunələri olur ki, onlar uzun illər insanların xatirələrində yaşayırlar. Onlar cismən aramızda olmasa da, mənən həmişə insanların mənəviyyatında, xatirələrində yaşayır və sonraki nəsillərə ötürülürlər. Andranikin nümayəndəsi gələndə o çox əsəbləşir, onları qovmaq istəyir, acılamaq istəyir. Amma atası Paşa bəy çox hövsələli, uzaq görən kişi idi. O deyir ki, Sultan hirslənmə, qapına qonaq gəlib, onları da biabırçılığın yola salmaq olmaz. Nə olsun ki, düşməndir, qapına gəlib. Sən onlara deyinən ki, əs mənə vaxt verin, bir neçə günlük vaxt verin. Demək, mən sizə cavab deyərəm. Doğrudan da heyl olur. Onları yedirdirlər, içirdilər, xətri hörmətlə yola salırlar. Və bu da biraz ermənilərdə haradasa Sultan bəyə qarşı inam yaradır. Paşa bəyə məsləhəti ilə 8 nəfər oraya onu çay evi deyirdilər. Demək, aşağıda olan, sonra taxta zavodu olmuşdu. Həmin hissədə olan otağında 8 adam müxtəlif kətdən ağlı hesab edərdik, məsləhətləşməyə ehtiyac olan insanları topluyurlar. Hər dəfə Sultan bəy bunları yaxşı qarşılır, yaxşı yola salır və tamamilə bunları inandırır ki, doğrudan da belə olacaq. Və bu razılığa gələndən sonra doğrudan da, demək, Andranik göstəriş verir öz qoşunlarına. Onlar silahlarını sökürlər, yığırlar bu və digər, demək, ulaqlarla, atla və s. olanlarla yüklüyüb. Bunlar da Zavuq dərəsində, dik qayanın yanında qarşılayırlar. Və demək, silahlı, demək, atı qatırı gətirirlər düz indiki Laçın şəhərinə qədər. Laçın şəhərində küçə, nədir, yol ayrılır. Biri Zəngəzurun yuxarı hissəsinə, indiki Pircan, Qurtgəzi, Şəlvə zonasına gedən yoldur, biri isə Şuşaya gedən yoldur. Və orada Cəlil bəyin dediyi kimi, o həm də demiş ki, onlar ermənilər o yolu bilmir. Onları bu yola çevirmək lazımdır, biz tərəfə çevirmək lazımdır. Gəlsinlər, haçan ki, elə ki, onlar bildi bu məsələni, onda buradan bir göyə ateş açmaq lazımdır ki, Zabıqın o tarihinde, Dihqaya qədər, demək, bizim puskada duran adamlarımız və bu ötürən adamlarımız xəbərdar olsunlar, sonra oca yolu kəsmək lazımdır hər iki tərəfdə. Burada təbii sərt qayalardır, çıxış yeri çox azdır, çətindir. Ermənilər də təbii ki, buranı görməmişlər, tanımırlar. Odur ki, bir xeylə, demək, o yüklü, nədir, silah yüklü artıq qatırı, indiki Laçın şəhərinin içindən keçən yol ilə xeyli Laçından biraz keçəndən sonra ermənilər başa düşürlər ki, onlar təliyə düşürlər. Və onda ara qarşı, bu təbii ki, əvvəlcədən deyildiyi kimi yol hər iki tərəfdən kəsilir və ermənilər oradan heç yerə çıxa bilmirlər. Thank you.
Sultan bəy cəsarəti ilə Türkiyədə və Azərbaycanda çoxlu sayda cinayətlər törətmiş, Türk ordusunun sirlərini İngiliz kəşfiyyatına satmış erməni quldur dəstələrinin rəhbəri Andranik Ozanyanı tarixin yaddaşından silmişdir. Eşdiyimə görə Andranik Sultan bəyə xəbər göndərir ki, onunla görüşmək istəyir. Sultan bəy çox düşündükdən sonra Andraniklə görüşməyə razılıq verir. Onların görüşləri bir meşə kənarında baş tutur. Andranik Sultan bəydən xahiş edir ki, onun qoşunlarının Laçın ərazisindən keçərək Qarabağa gəlməsinə icazə versin. Sultan bəyi inandırmağa çalışır ki, onlar təsərrüfat işlərində erməni əhaliyə kömək göstərmək istəyirlər. Sultan bəy çox fikirləşdikdən sonra Andranikin bu təklifinə razı olduğunu bildirir. Görüş təxminən 5 saat davam edir. Görüşü diqqətlə izləyən tərcüməçi Andranikə deyir ki, Sultan bəy səni aldadır. O, belə asanlıqla sənin qoşunlarının Laçın ərazisindən keçməyinə icazə verməyəcək. Səbəbini soruşduqda tərcüməçi bildirir ki, Sultan bəy səninlə söhbət etdiyi 5 saat ərzində azacıq da olsa oturduğu vəziyyətdən tərpənmədi və onun geyimi olduqca səliqəli və gözəl idi. O, çox iradəli və ağıllı adam oxşayır. Lakin Andranik buna əhəmiyyət vermir. Vaxt gəlib çatır, Andranikin qoşunları gəlib Zabuq dərəsindən keçməyə başlayır. Sultan bəyin dəstəsi əvvəlcədən hazırlanmış plana əsasən Zabuq dərəsində Andranikin 30 minlik qoşununu mühasirəyə alır və uzun döyüşdən sonra qoşunu tamamilə məhv edir. Andranik bir neçə adamla qaçıb canını qurtarır. Sultan bəy böyük bir məktəbdir. Mərdlik, mübarizlik və qəhrəmanlıq məktəbi. Buradan çox şeylər öyrənmək olar. Hətta atıya, anıya, dosta, qardaşa münasibəti də. Bir dəfə qubernatora Əlpaşa bəyin adından Sultan bəyin əleyhinə şikayət ərizəsi yazırlar. Quberniya idarəsində məmurlar gəlirlər. Yoxlama aparılır. Faktlar tutuşdurulur, sənədlər üzləşdirilir. Yazılanlardan heç biri sübuta yetmir. Axırda Sultan bəyin fikrini soruşurlar. Ancaq nə qədər qəribə olsa da, Sultan bəy yazılanların hamısını təsdiqləyir. Yoxlayanlar çaşbaş qalırlar. Bəy, onda gərək sən tutulasan. Bu necə etirafdır belə? Sultan bəy yarı ciddi, yarı zarafat deyir. Siz də bilirsiniz, mən də bilirəm ki, bunları mənim atam yazmayıb. Hansı namərdsə onun adından yazıb. Bununla belə, orada atamın adı var. Onun dili ilə deyilən sözləri mən yalan kimi qələmə verə bilmərəm. Bir də yoxlayın, bəlkə düzdür elə bu yazılanlar. Gələni gedəni çox olarmış Sultan bəy. Şikayətini bildirən, kömək istəyən və s. Tapşırarmış ki, onu soruşan olanda evdə olmasa da heç vaxt deməsinlər ki, Sultan bəy evdə yoxdur. Desinlər ki, buralardadır, gələcək indi. Bu minvalla gələnləri yerbəyir eləsinlər, onlara çay çörək versinlər, əgər evdə yoxsa, yoxluğunu bundan sonra bildirsinlər. Bura dağ yeridir, uzaq yoldan gələn olar, bilməzsiz, ac qayıdar. Sonra mənəm, sizsiz. Sultan bəy, Teymur bəy Həsən bəyovun qızı Dilruba xanımdan dünya evinə girib. Ənvər bəy, Çingiz bəy, Yusif Kemal bəy adlı oğulları və bəyim xanım adlı qızı olub. Ömrünü xalqının şərəf və ləyaqəti, azadlığı uğrunda mübarizəyə həsr edən Sultan bəy Sultanov 1955-ci ildə Qars ətrafında Köçkoy kəndində vəfat edib. Sultan bəy mənim atamın bir qardaşın oğlu Sultan bəydi, bir qardaşın oğlu mənim atamdı. Bunlar əmioğludurlar. Amma əmi oğluqdan betər çox aramızda, aralarında yaxınlıqlar oluqdur. Atamın, məsələn, Sultan bəyin uşaqları ilə,
Ənvər kişi ilə, Ənvər əmi ilə, Çingiz əmi ilə aralarında çox belə yaxınlığımız olubdu. Mən Laçı rayonunda olanda Soltan bəy haqqında olan söhbətlərdən məsələn, mənim atamın xalasının yoldaşı idi. Ağayır oğlu Məhəmməd deyirlər. O vaxt mənim 21 yaşım olardı. O Soltan qəhrəmanlığı həvəsim vardı mənim. Amma o vaxtda belə şeylər danışmaq mümkün deyildi. Sovet rejimi idi. Komünist rejimi idi. Sağ olsun bizim möhtərəm prezidentimiz ki, indi belə müstəqillik əldə eləmişik, belə köynə itib batmış qəhrəmanlarımızı ortalığa çıxartmaqda bizlərə, bizim cəmatımıza, bizim televiziyanın, kino işçilərinə belə yol açılmışdı ki, köynə itləri, köynə Azərbaycan yolunda canından keçmiş adamları tapın ortalığa çıxardın. Həmən adamların biri də bizim Soltan bəydir, mənim atamın əmsi oğlu. Mən Laçında olanda atamın xalasının yoldaşı vardı, bəyək dedim. 105 yaşı vardı kişinin. Ağayr oğlu Məhəmməd deyirlər ona. O söhbət edir Soltan bəy haqqında, mən qulaq açmışam. Allah rəhmət eləsin, Xıdır baba deyir, diyor, bizim nəsil adamıdır. Xıdır babanın danışıqlarını eşitmişəyəm. Soltan bəyin qardaşının yoldaşı vardı, Səmavar arvat deyirlər ona. Adı Səmay idi, nəsə Səmavar deyirlər adına belə. Onun da haqqında, o Soltan bəy haqqında danışıqlarını eşitmişəyəm. Soltan bəy misli görünməmiş bir qəhrəman olub. Uşaq olanda rəhmətli babam Qulu Əsədovla hər gedərdik. Ayda bir dəfə, iki ayda bir dəfə Güləbir kəndinə. Babam, bizim orada dədə-baba dostlarımız, yəni yaxın qardaşdan artıq olan bizdə deyərdilər kirvələrimiz vardı. Babam həmişə Temir əmlə söhbət eləyərdi. Bir dəfə mən onların söhbətinin şahidi oldum ki, Sultan bəy Arazından nə tər olub ki, İrana keçib. Babamla Temir əmi söhbət elədi ki, Sultan bəy, Xosrov bəy fikirləşiblər ki, bu çayparada elə bir qoçaq adam tapaq ki, o Sultan bəy qorxusuz Arazdan keçsin. Sultan bəy, Xosrov bəy deyiblər ki, belə bir qoçaq adam var, orada Abdullah yüzbaşı var, onun oğlu Misir çox iqit və qoçaq adamdır. O ancaq onu oradan keçirə bilər. Sultan belə deyir ki, mən Abdullah yüzbaşını tanıyıram, amma Misir cavandır, yəqin mən onu tanımıram. Sonra Xosrov bəy deyir, hə, mən onun qoçaqlığı haqqında eşitmişəm. Mən məsləhət eləyərəm, görüşər yolundan. Elə olur ki, sifariş eləyir Hüseyin Abdullayev, yəni Misir əminin qardaşı olur. Həmən vaxt onlar, o vaxt üçlük deyirlər, Troykanın üzvləri idi. Yevdikimov Rusudur, Troykanın üzvləri Hüseyin Abdullayev və Qulu Əsədov. Onlar Hüseyin əmi ilə Qulu baba Sultan bəyin sifarişına görə Misir əmini yazıda Sultan bəy ilə görüşdürürlər. Və onlar məsləhətləşirlər ki, ayın neçəsində Misir əmi Sultan bəyi Arazdan keçsin. Məsləhət eləyirlər, belə tədbir qılırlar ki, Axaradan keçmək təhlükəlidir. Nəyə görə ruslar orada artıq post yaratmışlar. Ona görə belə bir tədbir qururlar ki, Qulu Əsədov və Hüseyin Abdullayev, yəni Misir əminin böyük qardaşı olan Hüseyin Abdullayev, Qumlaq deyilən ərazidə atışma yaradırlar. Zastava gedir həmən Qumlağa. Misir əmi və onun bir neçə igid adamları, qaçaq qəbil, sonra əliyandan daha bir neçə adam Misir əmi olur. Atışma, onlar deməli, Qumlaqda atışma olanda Misir əmi Sultan bəyi Arazdan keçirir İrana və orada bir neçə ayda qalır. Sonra bir neçə dəfəndə Sultan bəy ona sifariş edir ki, bəs mən istəyirəm ki, Hacı Samliyə qayıdam, nətər mənə kömək edərsən. Misir əmi artıq bir növ İranda özünə sanki el oba qazanır, onun orada hörmət olur. Artıq o sərhədi heç bir təhlükə olmadan Sultan bəyi mən eşitdiyimə görə iki dəfən mühafizə edərək Kürtazı kəndinə gətirib.
O, 20-ci əsr Azərbaycanın ictimai-siyasi tarixinin ən parlaq nümayəndələrindən biri hesab olunur. İxtisasca həkim idi. Buna baxmayaraq, Azərbaycan Demokratik Respublikasının birinci hökumətində ilk hərbi nazir postunu o tutdu, Xosrov bəy Sultanov. Xosrov bəy Paşabəy oğlu 1879-cu il mayın 10-da Zəngəzur qəzasının Kürt Hacı kəndində bəy ailəsində anadan olub. İlk təhsilini Gəncə gimnaziyasında aldıqdan sonra Odessa, daha sonra Xarkov şəhərlərində ali tibb təhsilinə yiyələnib. Azərbaycan Milli Şurasının elan etdiyi istiqlal bəyannaməsinə imza atan 26 nəfərdən biri də Xosrov bəy Sultanov idi. Xalq Cümhuriyyətinin həmin gün təşkil edilmiş birinci hökuməti kabinetində Xosrov bəy hərbi nazir postunu tutdu. O, Zaqafqaziya Seyminin, daha sonra Azərbaycan parlamentinin üzvü oldu. Azərbaycan hökuməti ilk əvvəllər özünün elan etdiyi mehriban qonşuluq münasibətlə çalışırdı ki, mübahisəli məsələlər sülh yolu ilə həll edilsin. Lakin erməni separatçılarının bədəməlləri, ikiyüzlü siyasətləri hökuməti əməli tədbirlər görməyə məcbur etdi. Qarabağ general-qubernatorluğunu da bu zərurət yaratdı. Ermənistan dövlətinin Qarabağ general-qubernatorluğunun yaradılmasına qarşı etirazları isə Azərbaycan dövləti tərəfindən qətiyyətlə rədd edildi. Xosrov bəy Sultanov Qarabağ general-qubernatoru təyin edildi. O ilk gündən cəsarətli addımlar atdı. Görülən tədbirlər nəticəsində Qarabağda və ona bitişik ətraf bölgələrdə erməni separatçılığı aradan qalxdı, Dağlıq Qarabağ erməniləri özləri öz təşəbbüsləri ilə qurultay çağıraraq Azərbaycan Respublikasının hakimiyyətini tanımaq haqqında qərar qəbul etdilər. Xosrov bəyin nəvəsi kimi düzü həməşə özüm-özümə belə bir sual verirdim ki, necə olur, ixtisasca həkim olan bir şəxs Azərbaycanın müdafiə naziri olur, sonra Qarabağın səlahiyyətli general-qubernator olur. Ərzurum Atatürk Universitetinin dosenti Bətulaslan xanımın 2000-ci ildə nəşr olunmuş Bakı Müsəlman Cəmiyyəti, Xeyriyyə Cəmiyyəti və Qardaş Köməyi kitabını oxuyandan sonra bu suala öz cavab verdim. Bu kitab həm də Xosrov bəyin düzü Cümhuriyyət dövrünə qədər ki, o həyatının nə işlə məşğul olduğunu, harada yaşadığını bizə bildirdi. Xosrov bəy haqqında bizim özümüzün də bir nəsli olaraq, nəvələri olaraq çox az məlumatımız var idi. Deməli, Birinci Dünya Müharibəsi illərində Sarqamış döyüşündən sonra Türk ordusunun böyük məğlubiyyətə uğramasından sonra Kars vilayəti ərazisində türklər çox pis duruma düşürlər. Əsasən də mülki əhali. Bununla əlaqədar Azərbaycanın qabaqda gedən ziyalıları, milyonerləri başda Zeynəddin Tağıyev olmaq şərti ilə ora kömək etmək məqsədi ilə böyük heyət yaradılar və bu heyətin başında Xosrov bəy Sultanov durur. Xosrov bəy Sultanovun başçılığı altında 50 nəfərdən ibarət böyük bir heyət Kars'a gəlir. Orada mülki əhaliyə kömək eləməyə, onların hüquqlarını müdafiə eləməyə başlayırlar. Məsələn, müharibə nəticəsində yetim qalmış uşaqların toplanması ilə məşğullar və bu Tiflisdə Xosrov bəy yetim evləri təşkil edir. Həmin yetim qalmış uşaqları gətirir orada onların yaşamağını, hətta oxumağını təşkil edir. Yüksək səviyyədə. Sonra oradan artıq qalan uşaqları Bakıya göndərir, Gəncəyə göndərir, Şuşaya göndərir. Hətta uşaq sonra yetim uşaqlar həddindən artıq çox olduğuna görə Xosrov bəy Kars ərazisində yetim evləri təşkil edir. Və ümumiyyətlə Xosrov bəyin həddindən artıq cəsarətli və işgüzar fəaliyyəti nəticəsində müharibə gedən ərazilərdə Türk əhali, müsəlman əhalilərin durumu yaxşılaşır və çox güman ki, Xosrov bəyin bu fəaliyyətini nəzərə alınaraq, yüksək səviyyədə fəaliyyəti nəzərə alınaraq, 18-ci ildə Cümhuriyyət yaradılanda onun o qabiliyyətinə əlaqəli bunu müdafiə naziri təyin olunur. Tarixçilər... Söyləyəcək də bərək günlərə, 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 b
bir sual düşündürür. Necə oldu ki, həssas bir bölgəyə ixtisasca həkim olan bir şəxsiyyət təyin edildi? Xosrov bəy Sultanovun Qarabağa general-qubernator təyin olunması bir çox şərtlərlə əsaslanmışdı. O, kökcə Qarabağlı idi. Yerli şəraiti əla tanıyırdı. Dayaq dəstəyi vardı. Böyük qardaşı Sultan bəy silahlı dəstəyə malik idi. Hələ 1905-1906-cı illərdə atasının başçılığı ilə erməni quldurlara qarşı xalqın müdafiəsini təşkil etmişdi. Təcrübəli idi. Bir sözlə, hərbiçilik Sultanovların qanında çalınırdı. Xosrov bəy məlumat yığıb bilib ki, Andronik gizlincə gələcək Şuşaya, gecə ermənilər Şuşanın dərvazasını gizlincə açacaqlar. Necə deməli, Andronik daxil olacaq Şuşaya, çünki Şuşanı almaq mümkün deyil. Bunu bilən Xosrov bəy xəbər göndərir babama ki, bəs gözdə qulaqda olsun, Andronik əskəri ilə gələcək Şuşaya. Burada çoxlu söz-söhbət var ki, Andronik belə dedi Sultan bəy, xeyr, mən bunu yaqın bilirəm, mənə nənəm danışıb, iyi. Məndik də bundan ibarətdir, çünki onlar saat 5-də Zabux dərəsini keçirmişdir. Babam da bunun hərəkətini daimi buskuda saxlayır. Və o Zabux dərəsi, indi siz görmüşsünüz, görməmişsiniz, sol tərəfi sıldırım qayalardır, sağ tərəfi də çay. Və onlar Zabux dərəsində daxil olan kimi babam daşları tökür, çıxışı bağlayır. Yuxarıda 100 nəfər, idarəcəm mən konkret deyirəm sizə, Piçəniz kəndindən 105 atılandan adamları qoyur. Aşağıda da biraz ondan aşağı. Onda o çar hökuməti vaxt olurdu, stankovi pulemyot deyirdilər. İyi, nənəm danışırdı, ondan çox stankovi pulemyot olur. Və xırda belə xırda çarxda mərmələr olur. Onların hamısı çıxışı bağlayıb, ermənilər daxil olan kimi, arxası Zabuxdərə girən kimi bunları bir-bir dənləyir. Qarabağda Xosrov bəy vətənpərvər general həm də qayğıkeş həkim kimi tanındı. O, general-qubernator olmasına baxmayaraq, həftənin şənbə və bazar günləri Zəngəzurun, Qarabağın kəndlərinə gedərək xəstə insanları təmənnasız müalicə edirdi. 1919-cu ilin oktyabr ayında Daşnaksun Ermənistanı Zəngəzurda güclü hərbi məğlubiyyətə uğradı. Bundan sonra Ermənistan tərəfi müttəfiq dövlətlərin nümayəndələrinə müraciət etdi ki, Azərbaycan tərəfini sülh danışıqlarına başlamağa razı salsın. Müttəfiq dövlətlərin nümayəndələri Azərbaycan rəhbərliyindən bu qarmaqarşılığın qarşısını almaq üçün tədbirlər görməyi xahiş etdilər. Bütün bunlar bölgədəki erməni vəhşiliklərindən sonra baş verirdi. Sənədlərdən aydın olur ki, Azərbaycan torpaqlarında, xüsusilə Naxçıvan, Zəngəzur bölgələrində çoxlu vəhşiliklər törətdikdən, 10 minlərlə Azərbaycanlını öldürdükdən, bir o qədər də şikəst etdikdən, 50 mindən çox insanı didərgin saldıqdan sonra Andranikin quldur dəstələri nəhayət ki, 1919-cu ilin yazında bu bölgələrin hüdudlarından vurulub çıxarıldılar. Andranikin və onun quldur dəstəsinin Azərbaycandan qovulması isə bilavasitə bir general-qubernator kimi Xosrov bəyin fəaliyyəti ilə bağlı idi. Xosrov bəy Odessanın tibbi akademiyasında oxuyub, özü də belə əlaçı qutarı bu tibbi universiteti və onunla bir yerdə Nəriman Nərimanov doxuyur, Xosrov baba, Odessa-da gəzəndə görür ki, bir cavan rus qızına bir zabit sataşır. Bu işə yaxınlaşır, müdaxilə olur və birisi çar hökuməti vaxtı mütləq elə hadisələr duelinə nəticələnməyir. Və duel olub,
Şəkildə əgər fikir versəniz, şəkildə. Bu şəkildə fikir verin, şəkildə. Həməşə Xosrov bəyin bir tərəfli görünür. Çünki o zabit atanda güllə gəlib gözünə dəyib, no, elə olub ki, necə deyim mən sizə, yan keçib güllə. Amma gözün zərəl, başına getməyib, yan keçib. Amma Xosrov o zabiti vurub, öldürür. Və sonra o qızla tanış olub və maraqlı oldu ki, həmən o rus qızı adı mənim zəndimcə Nina idi və o Odessa Tibbi Universitetin rektorunun qızı olub. Və məndə olan məlumata görə onlar evləniblər, oğullardan olub. Bir oğlu olub, adını da qoyub Murad. Çünki mən yenə deyirəm, biz xan Murad uşağıyıq və Murad sözü bizim üçün çox belə ali sözdür. Xosrov bəy Sultanovun Dağlıq Qarabağda erməni separatistlərinin qiyamçı hərəkətlərini qəti tədbirlər nəticəsində aradan qaldırması dinç erməni əhalisi tərəfindən razılıqla qarşılanmış, onlar Xosrov bəyin yanına gələrək təşəkkürlərini bildirmişlər. Bu haqda Azərbaycan qəzeti 1919-cu il 25 iyun tarixli sayında yazırdı. Təxribatçı ünsürlərin əməlləri nəticəsində bir neçə yüz adamın ölməsinə və zərər çəkməsinə səbəb olmuş qardaş qırğını Qarabağ general-qubernatoru Xosrov bəy Sultanovun gördüyü qətiyyətli tədbirlər nəticəsində tamamilə ləğv edilmişdir. Son hadisələrlə əlaqədar köçərlərin dayandırılmış hərəkəti yenidən bərpa edilmişdir. Əsgərandan Şuşaya qədər bütün yollar boyunca gözətçi məntəqələri qoyulmuşdur. Daşaltı kəndindən general-qubernatorun yanına gələn nümayəndə heyəti faciəli hadisələr zamanı onlara kömək göstərdiyinə görə Xosrov bəy Sultanova öz təşəkkürlərini bildirmişlər. Ermənilərin nümayəndə heyəti Azərbaycanın hakimiyyətini tanımaq haqqında Daşaltı icmasının qərarını general-qubernatora təqdim etmiş və demişdir ki, bu kəndə azərbaycanlı məmur göndərilsin və onun iştirakı ilə burada vəzifəli şəxslər seçilsin. General-qubernator bütün erməni kəndlərinə belə məzmunda dəvətnamə göndərmişdir ki, öz nümayəndələrini onun yanına göndərsinlər. Mən anadan olandan bizim nənəmiz bizə Xosrov bəy Sultan bəy Paşa bəy haqqında Hər dəfə, hər biz stolda oturanda, institutdan gələndə bizə onu başa salıb ki, siz hansı nəsildənsiz? Mən öz nəslimdən, öz kökümdən çox fəxr eləyirəm. Ona görə fəxr eləyirəm ki, bizim Azərbaycanın elə igid oğlanları olub. Onlarla fəxr elənməsi insanlardır. Çünki biz, təəssüf olsun ki, mənim qardaşım qeyd elədi, sovetlər bizi çox sıxdığına görə biz heç bu barədə heç kimə danışa bilmirdik. Ancaq ailə söhbətləri, ailə haqqında olurdu bu söhbətlər. Biz indi fəxr eləyirəm ki, bu Xosrov bəy, Sultan bəyin əməkləri yerdə qalmadı. Ona görə də böyük prezidentimizə çox, çox minnətdaram. Həddindən artıq minnətdarəm. Mən heç yadımdan çıxmaz. 69-cu ildə Heydər Aliyev vəzifəyə gələndə mənim nənəm çox fəxr eləyirdi. O qulaq asıb bizim beynimizə onu yer etdi ki, mənim qardaşlarımın kimi, qardaşlarımın bir tayı gəldi Azərbaycana. Necə mənim qardaşlarım Azərbaycanı qaldırmaq istəyib. Siz görəcəksiniz, Heydər Aliyev Azərbaycanı belə qaldıracaq. Çünki belə iyid oğlanlar çox nadir həyata gəlir. O söz mənim indiyəcək qulağımdadır, nənəmin o sözləri. Onunla da mən fəxr eləyirdim ki, bizim doğrudan da elə oldu. Necə Sultan bəy Xosrov bəy Heydər Aliyev də elə Azərbaycanı qaldırdı. O vaxtın Xosrov bəy, Sultan bəyinin əməyi, zəhməti çox olmuşdu. Biz bir dəfə bir epizod danışacağım sizə. Kislovskida dincəlirdik, biz hələ çox balacaydıq. Erməni evində hər il oranı tutub gedirdik ermənilərin evində, dincəlirdik. Onda belə şeylər yox idi. Mənim nənəm içəri girən kimi, bir il nənəm də bizdən getdi. Baxan kimi şəkilə biz bilmirik kimdir o, nədir. Dedi, bu Andronq Paşanın şəkilidir. Siz bilirsiniz ki, ya, mənim qardaşım Sultan bəy bunun qulağını kəsib. İnanın ki, bu episod mənim bir 10 yaşım bəkəmdə olardı. İndiyəcən gözümün qabağındadır, o erməni kişi belə nənəmə baxan kimi getdi, içərdən Sultan bəyin şəkilini gətirdi.
Nənəm baxan kimi görsən bunun bacısısan. Dedi, hə. Sonra nənəm bizi yığandan sonra dedi, biz burada qala bilmərik. Onlar uşaqlıqdan Sultan bəyin, Xosrov bəyin şəkillərini ermənilərin hamısının evində olub. Onlar onunla yer ediblər beyinlərinə ki, bu sizin düşmanınızdır. O gün mən indiyəcən yadımdadır ki, biz o gün o evdən demək olar ki, qaçdıq. Əli Paşa bəyin üçüncü oğlu İskəndər bəy Sultanov Azərbaycanın Zəngəzur mahalının Hacı Sahiyyəsinin indiki Laçın rayonunun Qasımuşağı obasında Kürt Hacı kəndində anadan olmuşdur. İskəndər bəy əsasən maldarlıqla məşğul idi. İstər 1905-1907-ci, istərsə də 1918-1920-ci illərdə ermənilərin türkləri günahsız qırdığı yerlərdə İskəndər bəy sinəsini səngərlərə sipər etmiş, gecəsini gündüzə qataraq eloba qorumuşdu. Tarixi sənədlərdə qeyd edilir ki, 1926-cı il mart ayının 4-də İskəndər bəyin qardaşı Xosrov bəy Parisdən Tehrana gələrək Azərbaycanla əlaqələrin möhkəmlənməsi üçün tədbirlər gördü. O, İttihad Partiyasının Tehran Komitəsinə İsa bəy Aşurbəylini, Təbriz Komitəsinə isə İskəndər bəyi təyin etmişdir. Buradan aydın olur ki, İskəndər bəyin siyasi fəaliyyəti də olmuşdur. İskəndər bəy, Ərikli kənd sakini, Varlı kəndli adlandırılan Həşim kişinin qızı Samavar xanımdan ailə qurmuşdu. Kamal bəy adlı oğlu, Məhlugə xanım adlı qızı vardı. Babam İskəndər bəy və digər qardaşları da Sultan bəyin yaxın silahdaşları olmaqla bütün bu döyüşlərdə cəsarətlə vuruşurdular. Sultan bəyin xalq qəhrəmanı kimi yetişməsində onun doğulub boya başa çatdığı ailənin böyük təsiri olmuşdur. Belə ki, atası Paşa bəy müdrik elaqsaqqalı vətənini, torpağını, xalqını canından çox sevən, həyatı boyu xalqının azadlığı uğrunda mübarizə aparan nüfuzlu bir şəxsiyyət olmuşdur. Təbii ki, belə bir ailədə böyüyən övlad da başqa ruhda böyüyə bilməzdi. Sultan bəy hələ uşaq vaxtlarında ermənilərin Azərbaycan kəndlərinə basqınlarının, azərbaycanlara divan tutmalarının şahidi olmuş, atası Paşa bəyin onlara qarşı mərdliklə mübarizə aparmasının və onlara layiqli cavab verməsinin şahidi olmuşdur. Sultan bəy tədricən ətrafına ermənilərə tutarlı cavab verməyə qadir olan qeyrətli, igid vətən oğullarından ibarət silahlı qüvvəyə toplaya bildi və mübarizəyə başladı. Sultan bəyin xalq qəhrəmanı kimi yetişməsi 1905-ci il erməni-müsəlman hadisələri ilə bağlıdır. Müsəlman dəstələrindən birinə Sultan bəyin atası Paşa bəy başçılıq edirdi. Onun isə ən yaxın köməkçisi böyük oğlu Sultan bəy inanılmaz qəhrəmanlıqlar göstərir və şöhrəti gündən günə artırdı. Sultan bəyin fəaliyyətinin ikinci hissəsi 1918-ci il hadisələri ilə bağlıdır. 1918-ci ildən başlayan erməni-müsəlman müharibəsində Sultan bəyin başçılıq etdiyi silahlı dəstələrin bölgədəki müsəlman kəndlərinin mühafizə olunmasında müstəsna xidmətləri olmuşdur. Əli Paşa bəyin 4-cü oğlu Rüstəm bəy Sultanov 1875-ci ildə Zəngəzur qəzasının Hacı Samlı nahiyyəsinin Qasımuşağı kəndində, indiki Laçın rayonunda anadan olmuşdur. Sankt-Peterburq Texnologiya İnstitutunu bitirmişdi. Neftçala mədənində mühəndis-texnoloq işləmişdi. 7 avqust 1937-ci ildə tutulmuşdu. 9 fevral 1940-cı ildə 5 il həbs cəzası almışdı. Rüstəm bəy Zeynəb xanım Bulqakova ilə ailə qurmuşdu. İskəndər bəy adlı oğlu Leyla xanım, Dilafruz xanım, Dilara xanım adlı qızları vardı. Biri vardı, biri yoxdur. Hay deyəndə halay pozan, huy deyəndə alay dağıdan, yağı görsə yağmalayan, düşmən görsə boğmalayan, dostun darına duran, yoldaşın yardımına yetən, ac görsə doyuran, yalavac görsə donadan, adı ellər süpəri, qeyrəti düşmən çəpəri, bir igid vardı. Adı Sultan bəydi.